Hörmətli xanımlar və bəylər, dəyərli toplanıntı iştirakçıları, hamınızı salamlayıram. Milli müdriz təşkilatının 17-ci il dövri münasibəti ilə sizləri təbrik edirəm. Sizlərin fəaliyyətləri milli hərəkətdə unudulmazdır və sizlərin fəaliyyətinin nəticəsindədir ki, bu günlərin milli hərəkətimiz bu qədər irəli gedir və bu qədər əliyyə bilibdi, özün doğrusudur. Sizlərin hamınızın əllərinizi vətəbə sıxıram və hamınıza bu milli müqəddəs mübarizədə uğurlar arzu edirəm. Saygıdeğer tədbir iştirakçıları, əziz qonaqlar, xanımlar, bəylər, hörmətli dirəniş təşkilatının üzvləri və mənsupları. Sayğılarımla təşəkkürünüzü salamlayıram. Sizi dirəniş təşkilatının quruluşunun 17-ci il dövrü münasibəti ilə təbrik edirəm. Yüzgünəm, məsafət səbəbi ilə huzuriy olaraq tədbirdə iştirak edə bilməmişəm. Ömrbağıq olsun. Gələn tədbirlərdə bərabər olaq. Dəyərli dostlar, 17 Səmərəli ildə diləniş təşkilatı sizin gecə-gündüz fəaliyyətinizin nəticəsində hər zamanlar artıq güclü olaraq Günəy Azərbaycan milli siyasi alanında huzuru vardır. Bu gün Dirəniş milli azadlıq hərəkatının danılmaz e, parçalarından biridir. Bugünkü Azərbaycan milli hərəkatı siz əzizlər fəaliyyətinin nəticəsində tam başqa bir keyfiyyətlə İranın siyasi alanında rol oynayır. Bu gün dost və qeyri-dost anlayıb ki, İranın gələcəyində və gələcək Siyasi güdratin qurulmasında Günə Azərbaycan Milli Hərəkatı və Azərbaycan Türkləri gələcək güdrətdə payı olmasa İranın siyasi sabitliyindən söz gedə bilməz. Bu gün İran İslam hakimiyyəti və fars şüvinizmi hər zamandan artıq gücsüzdür. Eyni zamanda Azərbaycan Milli Hərəkatı və hətta başqa millətlərə aid olan, başqa qeyri-fars millətlərə aid olan milli hərəkətlər hər zamandan artıq güclüdürlər. Şükürlər olsun ki, milli hərəkətin içində birlik iradəsi çox güclüdür, işbirliyi hər zamandan artıq e, milli hərəkətin təşkilatları və fəaliyyətlərinin içində e, və həm də qeyri ə Fars millətlərinin təşkilatları və fəallarının arasında e, iradələri işbirliyinə güclüdür və irəliləyir. Bu gün sizin fəaliyyətlərinizin nəticəsində daha ancaq öz dilində mədrəsə olmalıdır hər kəsə şüarı ilə yox, bəlkə azadlıq, ədalət, millilik, hökumət şüarı ilə İranın sokakları stadionları, xiyabanları, küçələri lərziyə gəlib. Əziz yurd içində və yurd dışında fəaliyyət göstərən e, dostlar, siz bu ağır günlərdə və bu ağır e, vəziyyətdə fəaliyyətlərzinizlə tarix yaradırsınız. Ələr -əl xüsus İran içində olan, Cənubi Azərbaycan içində fəallarımız, e İran İslam hakimiyyətinin ağır baskılarına məruz qalmaqlarına baxmayaraq, gecə gündüz fəaliyyətdən durmayıb və siyasi səhnəni boşaltmayıblar. Keçən 5 aydan çox gedən bu mübarizədə sizin fəaliyyətlərinizi görüb və izləyirik. Əllərinizi sıxıb və bağrımıza basırıq sizi. Təşkilatın yurtdaşı qoluda təbii ki, media və texnik gəlişmələrindən faydalanaraq sizin fəaliyyətlərinizi və mübarizənizi dünyanın qulağına çatdırır. Dəyərli qonaqlar, müqavimət təşkilatının e, quruluşunun il dövrünə təşəkkür olaraq sizə təbrik edirəm. Bu işdə hər tərəfdə sizə uğurlar arzu edirəm. Bu tədbirdə payılan hər bir dostum da Təşəkkür edirəm və minnətdarlığımı bildirirəm. Qələbə bizimdir. Yaşasın Azərbaycan, yaşasın e, milli hərəkət, yaşasın diləniş təşkilatı üzvlərinin işbirliyi. Hadi yürüşə, azadlıq, ədalət, milli hökumət. Türkiyə Azərbaycan Demokrat Partiyasının sözçüsü olaraq Azərbaycan Milli Diləniş Təşkilatının 17-ci il dönümünü qutluram. Eyni halda səmimi təbriklərimi Digər İş Təşkilatının hörmətli sözsüsü Sayın Məcid bəy Cəvadi və bütün ə, mərkəzi kadrları, üzvləri, simpatiyaları ilə paylaşmaq istirirəm. Dəyərli dostlar. Ə, bildiyiniz kimi 17 19 mart 2006 Azərbaycan Milli Həyatatında yataqalan bir cümlədəndir. Necə deyilən iş təşkilatının yalanması Azərbaycan milli hərəcatının təşkilatlanma yolunda yeni bir çaba ə, həm yaratdı, həm də ki özü ilə bir sıra yeniliklər gətirdi. Bu yenilikləri üzüstəmsə <coughs> qalasaq, demək ki, ə, burada toğriç məsələlərinin nə qədər ə, dostlarımızın tərəfindən əhəmmiyyəti diqqətə alınır demə toğuş məsələlərə çox diqqət verməsi eyni halda buaların yayılması dəniş şəhri tərəfindən bu gündən ağaznıyırıq çünki çox tanınmış bir saytlarımızdan və medialarımızdandır bu onun gözəl bir sonucudur. Ancaq dəniş təşkilatının təşkilatlanma məsələsinin əsas götürəndə bilirik ki, təşkilatlanma nə qədər əhəmiyyətli olsa bu milli həyatın içində və özəlliklə bu təşkilatlanma demokratikləşmə ilə birləşəndə daha gözəllik, e, gözəllik e, sahib olur. Bildiyiniz kimi, fəaliyyət e, təşkilatında bu demokratikləşmə prosesi e, çox gözə çıxıb və buna çox rahatlıqla görmüşük ki, çoxlu sözsülə rahatlıqla seçilib, dəyişilib və e, bu ki, fikri alışında çox rahatlıqla mərkəzi komitə üzvləri ilə sözüsü ilə arasında belə bir tənautsqun şəraitin yığınması bu özü bir başağınıdır və Azərbaycan milli həyatında da böyük bir qazancdır. Bir təşkilat demokrati prinsipləri qəbul etsə, elə bilik ki, Azərbaycan milli həyatında demokratikləşmənin də demək önündə böyük bir önün aşmasında böyük bir rol oynasın. Ancaq digər iş təşkilatımız, qardaş təşkilatımız yox təkcə teoreç və təşdilatma misillərində bu son illərdə ki mən yoxundan imkan tapmışam məsul vərlərlə işbirliyində olum nə qədər demək ki uzlaşma üçün önəm verən və çətinlikləri pozitiv yanaşmalarla həll etməyə yoxundan şahid olmuşam. Bular bir hərəkətin içində biqlik yalanması üçün çox önəm daşıyır və bunları mən demək E, ə təyanış təşkilatının soğumlarında yolundan görmüşəm. E, uzlaşma və e, rahatlıqla çətinlikləri paylaşmaq və e, bu çə elə bilər e, duyğu ehsasla yox, bəlkə bu ehsas və milli düşüncələrimizi praktik alanda həyata keçirdikdə bunlar e, demək önəmli nöqtələrdir ki, bu bunları mən təyanış e, təşkilatının ə e, demək, sorumluğuna özəlliklə sayılan Məcid bəcəvadidə, e, İsmail bəcəvadidə, hətta bu e, son aylarda Sayid bəy azizin və Fərilə xanımın da qatılması ilə daha zənginləşməsinə şahid olmuşuq. Dəyərli dostlar, bu nöqtələr tərk diyanış təşkilatının varlığımıza cüzgatan bir nöqtə olsa da, amma mən düşünürəm ki, diyanış təşkilatının ağırlığı milli həyatımızda yeri çox bir də buna bağlıdır ki, dairə iş təşkilatı eləyə bilir rahatlıqla e, digər millətlərlə söz tapma və bu ki, eləyə bilsin bu çətin bir vəziyyətdəki Azərbaycan milli hərəkatında siyasi açıdan e, çox bir Demək, qarşıduğmalar var idi. Başqa millətlərin hərəkətdə danışdırışla çox rahatlıqla eləyə bilər. Bu məsələləri özüsündə həll etsin, milli maraqımızın menfəatiylə və e, fəçilər ortaya qoysun ki, nəcə eləyə bilər e, İqanda bütün qeyri-fas millətlərlə və hətta fasların demokratik qüvvələriylə anlaşma yollarını tapaq, çünki eləyə bilər İqanda alternativ məsələlərində nə qış oyun yox. Hər zaman danışdırış təşlosu məsuliyyətin böyük bir ə qayğısı qayğısı bo olubdu ki, nə zür eləyə bilə bu siyasi gedişatda etçi qıxaq və bunlar mən düşünürəm ki, çox-çox önəm daşıyan bir nöqtələrdir. Bir daha qardaşlıq iş təşkilatına başaqlı diləyirəm. Azad Məcəldə Cavad, Dirəniş təşkilatının sözçüsü və digər mərkəzi şura üzvləri ən halda Dirəniş təşkilatının Türbələri, havaçıları, sevənləri, sizi Dilənç təşkilatının 17-ci il dövrü münasibəti ilə təbrik edirəm. Dilənç təşkilatı 17 ildə həm vətənimiz Günəz Azərbaycanın içərisində və həm də xaricdə çox ciddi işlərə imza atmışdır. Türbənin içəridəki aktivitələri ilə və yazdığı təhlillər, media fəaliyyətləri, həm sosial şəbəkədə və həm başqa sahələrdə bu göz önündədir. ciddi qatqısı olmuşdur Azərbaycan milli hərəkatının irəliləməsində. Ilə, iləl və məxsusən 3-4 illik fəaliyyətinə nəzərdə tutduğumuzda ə, xaricdə başqa millətlərlə, başqa təşkilatlarla, dirəniş təşkilatının qucaqlayıcı cəmi işləri əhəmiyyət verməsi, cəmlə hərəkət eləməsi də ə, diqqət çəkicidir və təqdirə şayandır. Elə düşünürəm ki, bizim Azərbaycan Mərkəz Partisi ilə də bir çoxlu platformda dilənşək təşkilatının fəaliyyətlərinin güclənməsi getdikcə Azərbaycan milli hərəkətində ciddi, əhəmiyyətli uğurları ortaya çıxartmaqda rolu olacaqdır və varıdır da. Arzulayiram ki, müqavimət təşkilatı günü-gündən daha çox gücləndinsin, daha çox millətimizin sevgisini qazansın və bərabərcə başqa təşkilatlarla bərabər elə, eləyə bilsin ki, millətimizin öz müqəddərlərini təyin etmə yolunda öz e, ləyaqətini, öz mübarizəsini, öz səylərini daha çox genişləndirsin və millətimizin öz haqqlarına çatmaqda ciddi e, rol oynasın. Məxfusən e, bunu da deməkdən e, demədən keçmək istəmirəm. Bilirsiniz, 25 martda Brükseldə əy e, Cənubi Azərbaycanlılar olaraq və digər türklar, qaşqaylar, türkmenlər və başqa türklərimiz e, azadlıq, ədalət, milli hökumət e, yürüşü keçirəcəkdir. E, Dirəniş təşkilatının e, bu yürüşün e, təşkilatlanmasında tədarükatı məsələlərdə, fikri məsələlərdə çox ciddi rolu olubdu və mən ə, bu yürüşün də sözçülərindən biri olaraq ə, direniş təşkilatının da fəaliyyətlərindən, qatkısından təşəkkürümü bildirirəm. Arz edirəm ki, ə, böyük bir ə, təşkilat ə, olma yolunda müvəffəqiyyət qazanasınız. Millətimizin öz müqəddəratını təyin etməkdə rolu e, bəllidir və millətimizin də ürəyindən, gözündən qaçmayıbdı, qaçmayacaqdı. Sədaq dəyər xanımlar və bəylər, xoş gördük sizləri. Çox istərdim ki, bu özəl gündə orada sizin yanınızda olun. Amma ola bilmədiyim üçün bu vasitə ilə siz dəyərli soydaşlarımızı salamlayıram. Sevgi ilə Azərbaycan xalqı və Azərbaycan Milli Mübarizə Təşkilatının dəyərli üzvləri. Mən sabiq sözü kimi bu xüsusi gün münasibəti ilə sizləri təbrik etmək istəyirəm. Təşkilatın 17-ci quruluş il dönümünü qeyd edərək hər birinizin bu uğurda göstərdiyi səmimiyyət, qətiyyət və fədakarlığı yüksək dərəcədə qiymətləndirirəm. Bu gün təşkilatın möhtəşəm tarixi boyunca əldə etdiyi nailiyyətlər və uğurları yad edirik. Sizlər Cənubi Azərbaycan xalqının rəfahı, təhlükəsizliyi və müstəqil gələcəyi üçün çalışan hər bir şəxs kimi bu uğurda böyük rol oynayırsınız. Mən öz təcrübəmdən düşünərək deyə bilərəm ki, Azərbaycan milli dirəniş təşkilatının uğuru sizin təşriflərinin və həmçinin bütün Azərbaycan xalqının qarşılıqlı əmək və iradəsinin nəticəsidir. Bu günü qeyd edərək, bu məqsədlə sıx birlikdə çalışmaq və hər birimizin topluma və millətimizə olan öhdəliklərini yerinə yetirmək üçün daha da səy göstərməliyik. Sizlərə ən istən Təbriklərimi göndərirəm və bu qürur dolu gündə sizlərlə bərabər olmaqdan məmnuniyyət duyuram. İnşallah təşkilat daha da böyük uğurlar əldə edəcək və millətimiz üçün işıq dolu gələcək yaradacaqdır. Orda bir yol var uzaqda. O yol bizim yolumuzdur. Dön məsəkdə, varmasaqda o yol bizim yolumuzdur. Həsən qalın. Salamlar və sayğılar sunulur. Əziz və hörmətli toplanışda iştirak edən dəyərli yoldaşlara və eləcə də bizi bütün vasitələrlə dinləyən məqam soydaşlarımıza. Bu gün bir dəyərli toplantıda iştirak etmişik. Biz orada fiziki olaraq da olmasaq ama tam ruhumuzla, mənəviyyətlə sizlə birlikdə bu qeyd günə qeyd etməkdəyik. Gün Azərbaycan milli hərəkətində olan ən dəyərli təşəbbüslərdən birisininin kuruluş il dövrüdür. Və bu münasibətlə biz Azot təşkilatı olaraq bu dəyərli təşkilatın dəyərli bütün üyələrinə, həvəsdarlarına, kadrolarına e, səmimi qəlbdən minnətdarlığımızı bildiririk. Butun-bütün bu uzun illərdə verdikləri mücadilə üçün və bundan sonra da hər zaman ki kimi bacarıqların ardıcıl olmasını diləyirik. Gün Azərbaycan Milli Hərəkatı uzun-uzun uzun illərdir ki, İran hakimiyyətinə qarşı savaşmaqdadır bütün haqqlarımızdan, haqqlarımızı əldən, əlimizdən almaya çalışan İran iqtisadiyyatına qarşı bu savaşda bir çox təşəbbüsatlar, bütün vasitələrlə meydanda olmuşdular və bunların birisi də ən başdakıdən dəyərli təşəbbüsatlardan birisi də diləniş təşəbbüsü olmuşdur ki, bütün bu illəri vaxtımızda əlində olan bütün imkanları səfərver edib, əlindən gələn imkanlarından da faydalanmaqda yararlanmaqdan əsirgəməyibdir və milləti üçün, milli mənfəətlərə əsasında hər zaman çaba göstərmişdir və fəaliyyət etmişdir. Bu yolda ağır həzinələr vermişdir, tutuqlananları olmuşdur, sürgün həyatda mərhuz qalanları olmuşdur. Günəz Azərbaycanın ətraf ətrafında yaxud Günəz Azərbaycandan xarici başqa ölkələrdə yaşayanları hər nəyə rəğmən bu mücadilədə millətlərinin kənarında durmuşdular və İndiyə qədər də bu fəaliyyətlərdən heç bir zaman bir addım geri atmamışdılar. Bu yolda biz bu dəyərli təşkilatlarla da, təşkilatla da uzun zamandır ki, eliyə bilmişik birlikdə həmrəyləşməyimizi sürəyik və bu yoldaşların bütünlükdə sədəqətlərinin və səmimiyyətlərinin inandığımız üçün hər zaman bu dəyərli təşkilatın yanında durmuşuq və bundan sonra da olmaq cəhd edəcəyik. Yenə də Günəz Azərbaycanda olan dəyərli təşkilat, Azərbaycan Milli Dirəniş Təşkilatının bütün üzvlərinə bu bütün illərin içində olan bu uzun mücadilələri üçün minnətdarlığımızı sunuruq. Təbrik edirik bu günü. Və nə gözəl ki, Günəz Azərbaycanın belə gözəl və dəyərli təşkilatları vardır və fəaliyyətləri ilə idanı verirlər. Çox sağ olsunlar, var olsunlar və yolları açılsın, yolları hər zaman açıq, davamlı olsun. Çox sağ olun sizdə diğerli iştirakçılar bugünü burada qeyd etməyiniz üçün yolumuz inşallah Cənubi Azərbaycanın azadlığına çox tez çatacaqdır. Çox sağ olun. Salamlar, sayğılar. Əziz dostlar, sizi Azərbaycan Milli Dirəniş Təşkilatının 17-ci quruluş il dövri münasibəti ilə təbrik edirəm. Çaş, mən də orada olsaydım və bu günü birlikdə qeyd edəyirdik. Dostlar, bildiyiniz kimi, Azərbaycan Milli Geraniş Təşkilatı ilk yaranış güründən bəri Azərbaycanın və xüsusilə Cənubi Azərbaycanın milli çıxarları, mənfaəyə üzərində addım atmış yürümüş. Və bu yolda e, sizin kimi əziz dostlar e, gözəl yorumlarınızla, gözəl təhliqətlərinizlə e, bizə e, fikir paylaşımında bulundunuz. Fikir alıb fikir verdiniz, yol aydınlığı gətirdiniz. Və hamı belə bir çoxlu təşkilatlar var ki, bizimlə bir neçə illər ərzində bizimlə birlikdə fikir paylaşımında bulundular. Bu gün münasibəti ilə sizi təbrik edirəm. Nə yaxşı ki, varsınız. Dostluğumuz daim olsun. Dostlar, Azərbaycan Milli Direniş Təşkilatı hər zaman ilk yaranaş günündən bəri təşkilatlanmağa və kadr yetişdirməyə hər zaman cəhd göstərilmiş və bu yolda böyük-böyük uğurlar böyük əldə etmiş. Bu təşkilatmaq, təşkilatlanma, təşkilatlanmaq qonusunda ə, Azərbaycanımızın bir çoxlu təşkilatları vardır. Və umuram bizim gəncliyimiz, gənclərimiz ə, bu təşkilatlardan yararlanarlar. Cəzb olarlar, birini bəyənib hər hansı biri ilə ilkiyə keçib və təşkilatlanmağa doğru gələrlər. Bizim qurtuluş yolumuz təşkilatlanmaqdadır və xüsusilə də ə, gözəl savadlı siyasi kadro yetişdirməkdə. Və bu qonudada Azərbaycan Milli Direniş Təşkilatı ə, gəncliyimizə güvənərək, gəncliyimizə ə, önəm verərək ə, gözəl ə, siyasi kadro yetişdirməkdə hər zaman ə, ön səftdə olmuş, ön sırada olmuş və bu yolunda ə, İnanarəm ki, gələcəyimiz, Azərbaycanımızın gələcəyi gənclərin əli ilə imzalanacaqdır. Dövlətləşməyimiz, asimilədən, ə, istimardan, istişmardan qurtulma yolumuz bizim ə, yeni savadlı kadr yetişdirməklə bağlıdır. Yəni Azərbaycan milli çıxarları bizim gənc nəslimizin əlindən, bəlkə gələcəkdə dövlətləşməyə tərəf gələcəkdir. Bu münasibətiylə yenə də öz mərkəzi şurasımıza, bütün təşkilat üzvlərimizi təbrik edirəm. Nə yaxşı ki, siz ə, gəncliyi belə düşünmüsünüz, gəncliyin hər zaman tərəfdarsısınız və qollayırsınız gəncliyi. Sağ olun, var olun. Bir daha ə, Azərbaycan Milli Dirəniş Təşkilatının 17-ci quruluş il dörümünü təbrik edirəm. Umarım bacarıqlarımız davamlı olsun. sağ olun var olum